Dekabrın 9-10'unda Amerika Birleşmiş Devletleri tarafından təşkil edilen ve online formatta geçirilen Demokratiya Summiti hazırda dünyanın aparıcı media qurumları ekspertlerinin tənqid hedefine çevrilib. Təhlilçilər hesab edirlər ki, bu summitin demokratik değerlerin yayılması arzusuyla heç bir alaqası yoxdur ve Ağ Ev sadece öz çatırı altında koalisiya yaratmağa çalışır. Demokratiya zirvəsinə dəvət olunan dövlətlərin siyasında Angola, Botswana, Namibya, Zambiya, Fiji, Marshall Adaları, Vanuatu, Nepal, Barbados, Panama, Surinam, eləcə də Ermənistan kimi işğalçı, terrorçu və antidemokratik ölkənin yer alması seçimin hansı prinsiplərlə aparıldığını təsdiq edir. Birləşmiş Ştatlar Dövlət Departamentinin Avropa Bürosu BBC News Azərbaycanın məsələ ilə bağlı sorğusunu cavablandırarkən bildirib ki, siyahının hazırlanması zamanı bütün regionların sammitdə təmsil olunması əsas götürülüb. Burada isə kriteriya olaraq ölkələrin qlobal demokratiya və sülhün inkişafına verdiyi tövfə nəzərə alınıb. Ermənistan və qlobal sülhə tövfə. Bu ölkənin adının sülhlə birgə hallandırılması ümumiyyətlə bəşəri dəyərlərə, insan hüquqlarına hörmətsizlikdir. Ermənistan Freedom House Beynəlxalq Qeyri-Hökumət Təşkilatının hesablamalarına görə demokratiya şkalası üzrə 100 mümkün baldan 33 bal alıb və yarı konsolidasiya olunmuş avtoritar rejim hesab edilir. Ayrıca 30 il ərzində Azərbaycan torpaqlarını işğal altında saxlayan, 1 milyon insanı yurt yuvasından didərgin salan, minlərlə azərbaycanlılığını etnik zəmində qətlə yetirən Ermənistana indi regionun demokratiya mələyi obrazı, qlobal sülhə tövbə verən ölkə donu heç oturmur. Foreign Policy dərgisi dəvət olunan ölkələrlə bağlı bəzi ziddiyyətlərin olduğunu yazır. Tədbirə dəvətli ölkələrin demokratik göstəriciləri Freedom House'un hazırladığı son hesabatları əsasən nəzərə alındığı bildirilsə də, iştirakçıların yekun siyahısı daha çox geosiyasi məqsədlə hazırlanıb. Kongo Demokratik Respublikası Freedom House'un siyasında Macaristanla müqayisədə xeyli geridə olsa da, tədbirdə iştirak eləyib. Lakin rəsmi Budapeşt sammitdən kənarda saxlanılıb. Bəli, Demokratiya Sammitinə Avropa İttifaqının üzvü olan Macaristanın və NATO üzvü olan Şərqin ən demokratik ölkəsi olan Türkiyənin dəvət almaması fonunda Kasta rejiminin hələ də mövcud olduğu Hindistanın, demokratiya ilə tanışlığı olmayan İraq və Kongo kimi ölkələrin dəvət olunması Vaşinqtonun bu sammiti öz oxu ətrafında klan yaratmaq niyyətinə hesabladığını təsdiq eləyir. Vüsal Mətləb, Alidə Fərhadqızı, ASTV Xəbər.